Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Deməli, sual belədir ki, bir qardaş İslamdadır, amma bütün gün TV-lərdə əyləncəli verilişlərə, komediya, film, serial və s. baxır və musiqini birbaşa dinləməsə də, amma TV-də musiqi nəsə gedəndə əhəmiyyət vermir, yəni səsini azaltmır, ehtiyat eləmir, ad günləri toydan qalmır, zövcəsi nəsə edəndə deyirsən, radikalsan, çox dərinə gedirsən, bacı da bilmir necə etsin və bu məsələlərdə çox əsəb keçirir. Həm bacı, həm də qardaşa nəsihətiniz necə olardı? Əlbəttə ki, ilk öncə özümə və bizi dinləyən hər bir bacı və qardaşımıza Allah subhanahu wa taala'dan qorxmağı tövsiyə edirik. Çünki Allahın təqvası, Allahdan qorxmaq, nəbilərin, rəsulların, salihlərin öz qövmünü etdiyi ən gözəl öyüd və nəsihətdir. Çünki insanı bu dünyadan xilas edə biləcək yalnız və yalnız insanın Allahdan olan qorxusu, Allahdan olan təqvasıdır. Əlbəttə ki, bu sualda qeyri-adilik ondadır ki, biz daimən bu sualın əksini eşidirik. Biz eşidirik ki, evlərdə kişilər Allahın əmr və qadağına riayət eləyirlər, amma zövcələrində səhlənkarlıq var. Namazları vaxtında qılmırlar, hicab bağlamırlar və dinin ayinlərinə əhəmiyyət vermirlər. Ad günü filan keçirməkdən qalmırlar. Seriala görə namazlarını ötürürlər və yaxud və s. Yəni, bizim qulağımız eşitdiyimiz bu suallar olub, yəni bu cür mövzular olub. Ancaq bu sualda isə biz bunun əksini gördük, əksini eşitdik. O da ondan ibarətdir ki, burada isə əksinə bacı öz yoldaşına nəsihət edir. Və bu o deməkdir ki, deməli, əlhəmdülillah, hələ bu cür bacılarımız var. Bu cür imanlı, Allahdan qorxan, öz ərini Allahdan qorxmağa nəsihət eləyən, tövsiyə eləyən əlhəmdülillah ki, bacılarımız var. Və bu bir daha Allah Rasulunun hədisini xatırladır ki, Allahın Rasulu sallallahu aleyhi ve sellem buyurub ki, Mən razaqahullahu zəvcətən salihətən fəqəd əana fi nisfi dini fəliyyətəqillə fi nisfi bəq. Allah subhanahu taala bir kişiyə salih zəvcə nəsib edərsə, onun dininin yarısını ona tamamlanmış olur. Dinin yarısı ona yardım etmiş olur. Və qalan yarısında isə Allahdan qorxsun. Bəli, bu cür zövcələr kişinin dininin yarısıdır. Çünki kişinin dininin yarısı evin içində, yarısı da çölündə olur. Və evindəki əgər onun zövcəsi Allahdan qorxan təqva əhlidirsə, deməli, həmən kişi evin içində dinini yaşamağa yardım edəcək bir kimsəsi var. Əlbəttə ki, ikinci növbədə isə, yəni bu cür verilişlər, əyləncələr baxan hər bir kəsə nəsihətimiz odur ki, vaxtlarının dəyərini bilsinlər. Vaxt insana müəyyən miqdarda verilmiş bir nemətdir. Abdullah ibn Məsud radiyallahu anh buyurur ki, Əl-əyyəmu bidun mink izə zəhəbə yevmun zəhəbə bə'du. Günlər səndən bir hissədir. Hər gün getdikcə səndən bir gün gedir. Bu deməkdir ki, əgər Allah subhanahu taala sənə 70 il ömür veribsə və ya 60 il ömür veribsə, həmən ömrü vur 365 günə və ortaya çıxacaq 20 min, 20 min, 1 min, 25 min rəqəm o sənin günlərindir. Hər gün getdikcə sənin o 25 min günündən gedir. Və sən bunu hiss eləmirsən. Və nə zaman hiss edirsən? Sanki payızda yarpaqların tökülmüş ağac kimi. Yazda ağacın üstündə o qədər yarpaqlar olur ki, insan onun nə vaxtsa yenə quru bir budağa çönəcəyinə inanmır. Və nə zaman ki payız ayı gəlir, sentyabr, oktyabr və noyabrın axırı artıq sonuncu yarpaqlar yerə düşəndən sonra artıq qış fəsli girir və artıq insan bilir ki, bəli, artıq yaz bitdi, payız bitdi, artıq qış fəsli gəlir. Və insan da bu cürdür. Və insan nə qədər ki gəncdir, cavandır, nə qədər ki bədəndə gücü var, qüvvəti var, o qocalacağını, öləcəyini biraz gec düşünür, biraz gec dərk eləyir.
o gəncliyini, cavanlığını, bədəndə olan gücünü, bədənin olan cəsarətini, qüvvətini, gücünü Allahın itaətində deyil, şeytanın ordusunda keçirməyi özünə rəva bilir. Və bu cür insanlar dünyanı yalnız və yalnız yemək, içmək, gəzənmək, dolaşmaq və öz nəfsinin istədiyi şeylər yerinə yetirmək və öz bədənin ehtiyacını ödəmək kimi görürlər həyatı. Yəni, ye, iç, kef elə. Necə bəzi cahillərin bu əsas şüarına çevrilir. Dünya 5 günlükdür, onun ikisi də deyilsə rahat gündür. Yəni, dünya 5 günlükdür, heç nə düşünmə. Ye, iç, kef elə. Nəfsin nə istəyir elə. Şəhvətin nə istəyir elə. Şəhvətə tabi ol, nəfsinə tabi ol. Bu da həqiqi mənada, qardaşlar, müsəlmanın həyatı deyildir. Müsəlmanın həyatı öz gəncliyini, cavanlığını, ibadətini Allahın subhanahu həsr eləməsidir. Hətta bu barədə bir hədis də var ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, qiyamət günü 7 nəfər kölgədə kölgələnlər olacaq ki, onlardan biri də gəncdir. Hansı ki, öz gəncliyini Allahın itaətində keçirir. Bəli, bu onlar üçün o 7 sinif insanlara verilən xüsusi bir nemətdir. Yəni, qiyamət günü hər bir insanlar öz təllərinin, günahlarının miqdarında, təllərində bolduqları zaman, bax, o gənclər hansı ki, öz cavanlıqlarını Allahın itaətində keçiribsə, Allah subhanət onlara müjdə olaraq onları əlavə bir nimətlə nimətləndirir və bu da kölgə olmadığı vaxt onları kölgələndirməkdir. Və əlbəttə ki, bu cür komediya, film və müəyyən, nə bilim, seriallar, hətta bura futbol da əlavə eləmək olar. Hətta bu cür xəstəliyə düçar olanlar, çünki bunlar xəstəlikdir, insanın vaxtını boş yerə sərf edə biləcək asudəçilikdir. İnsan buna əludəçi olur. Hətta bu cür insanlar namazın vaxtını həmən o film və hətta futbol gedə-gedə yerinə yetirmirlər. Namaz üçün yalnız və yalnız reklama ayrılırlar. Əgər baxdığı filmdə reklam varsa, baxdığı futbolda reklam varsa, o həmən aranı, həmən reklam hissəsini Allahın ibadətinə ayırır. O da çalışır ki, elə bir sürətlə olsun ki, birdən reklamı bilə tez qutararlar, o müəyyən hissəsini keçirməsin. Futbolun və yaxud da ki, komediyanın və yaxud da ki, filmin və yaxud da ki, serialın. Hansı ki, bunların heç birində onun üçün heç bir fayda yoxdur. Və bu, möminin sifətindən deyildir. Mömin bütün həyatını Allahın itaətində, ibadətində keçirməlidir. Amma digər işdir, güc, vəliq və s. bunlar insanın tələbatını ödəyə biləcək miqdarda ona vaxtını sərf eləməlidir. Qalan boş vaxtlarında isə yalnız və yalnız ibadətdə keçirməlidir. Və əlbəttə ki, bu cür əyləncələr, bu cür film və yaxud da onların içində olan haramlar, açıq saçıqlıq, göz zinası, qulaq zinası, bunlar hamısını insanı Allahdan uzaqlaşdırır, Allahın dinindən uzaqlaşdırır və insanın qəlbini sanki daşılaşdırır. Çünki musiqi, necə sələflər dediyi kimi, insanın qəlbində nifaq oyadır. Hər bir musiqi insanın qəlbində nifaq oyadır, nifaq toxumunu səpir. Və bu cür insanlara da nəsihət edildikdə sən radikalsan deməkləri, bu da ikinci bir yanlış, ikinci bir xatadır. Əslində, hər bir müsəlman, hər bir mümin Allah subhanahu taala əmir və qadağanlarını olduğu kimi yerinə yetirsələr, heç bir radikallıqdan söhbət gedə bilməz. Bu cür insanlar bu cür əməllərdə səhlənkarlıq edib, əmir və qadağanları səhlənkarlıq etdiyi halda və bir kimsə öz dininə, Allahın əmrlərinə layiqincə yapışmağı, əmirləri layiqincə yerinə yetirməyi və qadağanlarından bacaran qədər uzaqlaşmağı yerinə yetirməyə çalışırsa, o zaman sənə sən radikalsan deyirlər. Yəni, sanki bir insan doğru, dürüst yaşayırsa, buna radikal deyirlər. Elə bil ki, bir vaxtlarda insan əgər öz işində hər bir şeyi olduğu kimi düzgün yerinə yetirirlərsə, onlara da başqa adları qoyurdular. Deyirlər ki, sən lap nemes kimisən ki, sən nə bilim, filankəs kimisən ki. Amma həqiqətdə insan
öz işini də layiqincə düzgün yerinə yetirməyə çalışmalıdır. Çünki ona görə insan muz da alır, pul alır. Eləcə də din də bu cürdür. Din Allah Subhanahu Taala'nı bizə göndərdiyi dindir. Və biz bu dinimizi olduğu kimi yaşamağa çalışmalıyıq. Və bir insan dinini düzgün yaşayırsa, burada heç bir radikallıqdan söhbət getmir. Yalnız və yalnız dinin ayinlərində səhlənkarlıq edənlər, qadağalarına məhəl verməyənlər, onlara deyiləndə ki, bu olmaz, axı bu ayə var, bu hədis var, deyir, sənin üçün nə oldu, o olmaz, bu olmaz, da niyə, gedək vıraq, öldürək, öləkdə ondansa, da belə yaşamaqdansa heç yaşamayaq da. Niyə? Və müsəlmanlar Allahın əmir və qadağalarına düzgün yerinə yetirənlər, məgər yaşamırlarmı? Həqiqi yaşayış onlardadır, həqiqətən onlar yaşayırlar. Çünki onlar yaşadıqları hər bir gündən, Allahın itaətində keçirdiyi hər bir gündən zövq alırlar. Onlar Allahın itaətində yaşadıqca, hər günlərini Allah həsr elədikcə, onlar üçün yaşamaq daha da gözəlləşir. Onlar yaşamağı daha da sevirlər. Çünki o yaşadıqları gün, saat, dəqiqələr Allaha yönəlir, Allaha sərf olunur. Amma o cahillər ki, öz yaşayışlarına dünyanın lazım olmayan şeylərinə sərf edirlərsə, və hər gündə Allahdan ölüm arzulurlar. Çünki yaşadıqlarının heç bir dəyərinin olmadığını bilirlər. Nə oldu? Yenə bu kino gedir, yenə həmən ful. Nə qədər baxmaqlar, adam bezirək bundan. Bəli, bu cahillərin sözləridir. Nə qədər baxmaqlar futbola, nə qədər baxmaqlar bu kinoya, nə qədər baxmaqlar, bəli, düzdür, nə qədər baxmaqlar, baxmayın. Vaxtınızı, qızıl vaxtınızı o cür əyləncələr yönəltməyin. O boş vaxtınızı Quran oxumağa, hədis oxumağa, uşaqlarınızın tərbiyəsinə yönəldin. Vaxtınızı səmərəli şeylərə sərf eləyin. Hansı ki, o şeylərə görə sizə dünya və ahirətdə savab var, fayda var və sizə də yoldaşlarınız nəsiyyət edəndə radikallıqda suçlamayın onları. Həqiqi radikallıq Allah Subhanahu hədlərini aşmaqdır. Allahın əmrlərinə məhəl verməməkdir, qanağalarından çəkinməməkdir. Və əlbəttə ki, bacıya tövsiyəmiz, nəsiyyətimiz odur ki, səbirli olsun, Allah Subhanahu dua eləsin və daima öz yoldaşına düzgün yolu göstərsin, ona nəsiyyət eləsin və heç bir zamanda əsəb keçirməsin, əsəb keçirməsin, çünki əsəb şeytandandır. Yalnız səbirli olsun və gecə namazında Allaha dua eləsin və inşallah Allah subhanahu taala onun da yoldaşını onun kimi inşallah düz yola qaytarar. Və bu cür əyləncəli, fayda verməyən kino, komediya, serial, futbol və qeyri əyləncələrdən Allah subhanahu taala onun da qəlbini ondan uzaqlaşdırar.